Gəncə Dövlət Universitetində sabah qruplarının təqdimatı keçirilib. Qeyd olunub ki, 8 baza universitetdə yaradılacaq sabah qrupları 53 ixtisası əhatə edəcək. Təhsil Nazirliyinin sabah qrupları ilə bağlı təqdimatında Gəncədə fəaliyyət göstərən 3 ali təhsil müəssisəsindən müəllim tələbə heyəti, ictimaiyyət nümayəndələri iştirak edirdi. Çıxış edən Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusipov bildirdi ki, sabah qruplarının yaradılması ölkədə təhsilin inkişafı sahəsində aparılan uğurlu layihələrdən biridir. Sabah qrupları əlbəttə ki, istedadlı gənclərimizi üzə çıxarmağa və onların gələcəkdə xüsusi proqramlarla hazırlanaraq Azərbaycana xidmət etməyə, yəni Azərbaycan üçün kadr hazırlığını aparmağa yönəldəcəkdir, istiqamət verəcəkdir. Və mən inanıram ki, sabah qrupları deməli Azərbaycan üçün olduqca gərəlidir və artıq əgər sabah qrupları öz nəticəsini verəcəksə, gənclərimizin xaricdə təhsil almasına heç bir lüzum qalmayacaqdır. Təhsil Nazirliyinin aparat rəhbərinin müavini Yaqub Priv isə dedi ki, sabah qruplarının yaradılması ilə bağlı qısa müddətdə xeyli iş görülüb. Qeyd olundu ki, bu cür qrupların yaradılması gələcəkdə kadr potensialı məsələsinə töhfə verməklə yanaşı, ölkəmizdə bazarın tələblərinə də xidmət edəcək. Qruplarda 30-dan artıq universitetin 20 minə yaxın tələbəsi qatılacaq. Nazirliyin qeyri-hökumət təşkilatı və kütləvi informasiya vasitələri ilə iş sektorunun müdiri Cəsarət Valihov isə bildirdi ki, sabah Azərbaycanda ali təhsilin brendidir. Məqsəd bacarıqlı, savadlı kadrların yetişdirilməsidir. Sektor müdürü qeyd etdi ki, qruplara tələbələr Təhsil Nazirliyinin tabeliyindəki və özəl ali təhsil müəssisələrindən seçiləcək. Bildirildi ki, sabah qrupları ilə bağlı təqdimatlar digər bölgələrdə də davam etdiriləcək. Həm Gəncə, həm Naxçıvan, həm digər bölgələrdə bizim ali təhsil müəssisələrimiz var. Bölgələrdən də o qeyd olan ixtisaslar üzrə ali təhsil müəssisələrindən tələbələr iştirak edə bilərlər və o ki qaldı bizim gələcəkdə bölgələrdə sabah qruplarının açılması məsələsinə düşünürəm ki, biz gələcəkdə bununla bağlı müəyyən müzakirələr aparıla bilər. Sonra çıxış edən Nazirliyin sektor müdiri Sülhəddin Gözəlov vurguladı ki, 8 baza universitetdə yaranacaq qruplar 53 ixtisası əhatə edəcək. Bu ixtisaslara iqtisadiyyat və ölkə üçün prioritet sahələr, sənaye, təhsil və digərləri daxildir. Növbəti tədris ilində 1300 tələbə ikinci kursdan sabah qruplarında təhsil ala biləcək. Az təminatlı ailələrdən olan tələbələr yataqxana və yeməklə təmin olunacaq. Bundan başqa tələbələrə xüsusi təqaüd veriləcək. Daha sonra təqdimat Gəncə 25 saylı orta ümumi təhsil məktəbində davam etdirildi. Bildirildi ki, sabah qrupları fərqli tədrislə yanaşı məzunlara əlavə imkanlar verəcək. Hər birimiz, mən də digər 11-lərdə bu qrupda təhsil almağı çox istəyərdik. Düzgün seçim etmək üçün bu qrupda biliklərə yiyələnməyi, yəni mənim də ən böyük arzumdur. Sabah kursları da bizim deməli biliklərimizi daha da genişləndirməyə, daha da çox dərin məlumatlar almağa imkan yaradır. Bugünkü tədbirdə o kurs barədə ətraflı məlumat aldıq. Mən də arzu edirəm ki, həmin kurslarda mən də bir tələb olum. Qeyd edək ki, sabah qrupuna qəbul olmaq üçün tələbələr iyunun 12-sinə dək sabah.edu.az saytında qeydiyyatdan keçməlidir. Xurama Məmmədova, Sərvər Bayramov, Arif Həsənov, Carçı, Gəncə.